Niyə çempion olmasından danışıb? Dünən paytaxtda keçirilmiş Avropa Liqasının final oyunu ilə əlaqədar Səhiyyə Nazirliyi gücləndirilmiş iş rejimində çalışıb. Bu gün həm də beynəlxalq dağınıq sklerozla mübarizə günü qeyd olunur. Bu mövzular ətrafında danışmaq üçün studiyada qonağımız Səhiyyə Nazirinin müavini Rahim Əliyevdir. Rahim əm, xoş gəlmisiniz. Salam İbrahim əm. Rahim əm, bilirik ki, yəni Səhiyyə Nazirliyi çoxdan hazırlaşırdı bu tədbirə. Dünənki gecə necə keçdi sizin üçün? Qeyd etdiyiniz kimi, Avropa Liqasının final oyunu çox yüksək səviyyədə təşkil olmuşdu və möhtəşəm bir idman tədbiri oldu və Səhiyyə Nazirliyi gücləndirilmiş iş rejimində çalışırdı və UEFA-nın tələblərinə uyğun olaraq stadionda və onun ətrafında 39 təcili tibbi yardım maşını fəaliyyət göstərirdi və 4 xəstəxana, klinik tibbi mərkəz, Mərkəzi Neftçilər Xəstəxanası, 3 nömrəli şəhər klinik xəstəxanası və neyrocərrahiyyə xəstəxanası gücləndirilmiş iş rejimində fəaliyyət göstərirdi. Həmin xəstəxanalarda mütəxəssislər, ingilis dilini bilən mütəxəssislər növbəçilik çəkirdi və lazım olan ilkin yardım göstərmək üçün yüksək səviyyədə hazırlaşmışdılar. Və bu müddət ərzində 47 müraciət olmuşdu. Bu müraciətlərdən 19-u xarici vətəndaşlar olmuşdu, digərləri Azərbaycan vətəndaşları. 3 qospitalizasiya qeydə alınmışdı, digər müraciətlərin hamısı ambulator yardımla kifayətləndirilmişdilər və qospitalizasiya olunan xəstələrə də ilk yardım göstərilmişdi və onlar bir neçə saat ərzində buraxılmışdılar xəstəxanadan. Bunlardan ikisi xarici vətəndaş, biri Azərbaycan vətəndaşı idi və kəsici yaralarla, biri digəri travma ilə olmuşdur və bu şəxslərə də ilkin tibbi yardım yüksək səviyyədə göstərilmişdi və bunlar buraxılmışdı xəstəxanadan. Bilirəm ki, bu gecə siz də yəni ki, növbətçi olmuşsunuz, bütün bu prosesə yəni ki, nəzarət eləmişsiniz. Bizim üçün, bizim səhiyyə üçün bu tipli tədbirlərdə belə yəni ki, növbədə olmaq, yəni ki, gücləndirilmiş rejimdə işləmək çətin deyil ki, ona görə bu sual verirəm ki, 2020-ci ildə Avropa çempionatında bir neçə oyunu Bakıda keçiriləcək. Deməli, bildiyimiz kimi respublikamızda bu cür möhtəşəm tədbirlər çox keçirilir. Təkcə idman tədbirləri yox, amma idman tədbirlərində daha çox travmatik zədələnmələr olma ehtimalına görə və yaxud azarkeşlərin daha çox belə deyək, fəal və yaxud agresivliyi göstərdiklərinə görə Səhiyyə Nazirliyi daha gücləndirilmiş iş rejimində fəaliyyət göstərir və bundan əvvəlki tədbirlərdə də Formula 1-də, Bakı Qran Prisində də, digər tədbirlərdə də Səhiyyə Nazirliyinin iş rejimi həddən artıq ciddiləşdirilmişdir müəssisələrin və bu artıq demək olar ki, buna həmin müəssisələr öyrəşib və həmin müəssisələrin mütəxəssisləri çoxsu ingilis dilini bilir və xarici vətəndaşlarla, turistlərlə ünsiyyətləri olub. 103 xidmətində xüsusi briqadalar yaradılıb, dispetçerlər hazırlanıb ki, hansılar ki, ilk müraciətdən turistlərlə xarici dillərdə ünsiyyət yaradırlar və artıq bu bir belə deyək, onlar üçün vərdişlər, praktik vərdişlər yaranıb və onların ilkin tibbi yardım göstərməsi üçün bütün vərdişləri formalaşmışdır. Rəhmin, bu gün dağınıq sklerozla mübarizə günüdür, beynəlxalq səviyyədə qeyd olunur. Bu nə xəstəlikdir və ümumiyyətlə, səbəb nədir ki, beynəlxalq səviyyədə onu qeyd edirlər? Deməli, dağınıq skleroz xəstəliyi mərkəzi sinir sisteminin iltihabi autoimmun xəstəliyidir. Dağınıq skleroz xəstəliyi daha çox cavan yaşlarda rast gəlindiyindən, qadınlarda kişilərə nisbətən daha çox olduğundan və əmək qabiliyyətli əhali arasında çox yayıldığına görə dağınıq skleroz xəstəliyinin sosial əhəmiyyəti böyüdür. Həm də dağınıq skleroz xəstəliyi ilk həmlədən, ilk əlamətindən sonra 15 il ərzində xəstələrin 50%-dən çoxunu əlil edir. Və bu baxımdan dağınıq sklerozla mübarizə günü təsis olunmuşdur. Hər il may ayının 30-u bu gün keçirilir. Beynəlxalq Dağınıq Skleroz Federasiyası tərəfindən, hansına ki, digər ölkələrin dağınıq skleroz cəmiyyətləri
üzvdür və 2009-cu ildən bu gün keçirilir və hər il may ayında dağınıq skleroz xəstəliyinə aid tədbirlər may ayının axırına qədər keçirilməsi nəzərdə tutulur. Bundan başqa hər ilin özünün devizi olur. Məsəl üçün bu il mənim görünməyən dağınıq sklerozumdur bu günün devizi. Bu da nəyə görə bunu seçiblər? Çünki dağınıq skleroz çox vaxt görmə pozulması ilə başlaya bilər və ilk həmlə az müddət sürdüyünə görə bəzən həm də xəstə tərəfindən və yaxud həkim tərəfindən də nəzərə alınmaya bilər. Bu baxımdan həm görünməyən dağınıq sklerozum, həm xəstənin özünü görə bilməməyi, həm də ki, həkimlərin nəzərindən qaçma ehtimalı olduğuna görə. Bundan əvvəlki illərdə müstəqillik, yəni digər şəxsdən asıllığı olmamağı, yəni əlilliyinin azaldılmasına həsr olunduğu günlər olub ki, mən müstəqiləm və yaxud da ki, dağınıq skleroz bizi birləşdirir deviz altında. Bu həm həkimlə pasiyenti birləşdirməyi, həm xəstələri birləşdirməyi, onların öz cəmiyyətləri yaradılır və orada onlar öz problemlərini müzakirə eləyərək mənəvi bir-birinə dayaq olurlar. Və dağınıq skleroz xəstəliyinin tarixi çoxdur. 19-cu əsrin əvvəlindən Fransada və İngiltərədə bəzi alimlər bir-iki klinik hadisələri dağınıq sklerozla bağlı təsvir etmişdilər. Lakin 1868-ci ildə ilk dəfə fransız alimi Jean-Martin Charcot dağınıq sklerozun bütün əlamətlərini summatsiya etmiş və onu bir klinik təsvirini formalaşdırmışdır. Hal-hazırda dağınıq skleroz xəstəliyinə sosial marağın yüksək olmağı onun inkişaf etmiş ölkələrdə və daha çox ekvatordan daha uzaq yerləşən ölkələrdə sayının həddən artıq çox olmağıdır. Və dünya üzrə regionlara bölürlər dağınıq sklerozun yayılmasını. Ekvatora yaxın ölkələrdə daha az rast gəlinir və ekvatordan uzaqlaşdıqca dağınıq sklerozun... Yəni, günəş çox olan ölkələrdə bu xəstəlik riski azdır. Riski azdır, bəli. Günəşli günlərin sayı çox olan regionlarda bu xəstəliyin riski azdır. Elə bu səbəbdən də dağınıq sklerozun səbəbi tam bilinmir. Bu səbəbdən günəş şüalarının orqanizmdə vitamin D yaratmasını, vitamin D-nin bu xəstəliyin patogenezində yaranmasında rolu barədə nəzəriyyələr var. Ondan başqa stres faktoru rol oynaya bilər və s. İrsi nəsə bir səbəb olurmu? Yəni ki, irsiyyətlə keçə bilirmi? Dağınıq skleroz xəstəliyinə tutulan şəxslər bizdə də Azərbaycanda da və ümumiyyətlə tədqiqatlarda da var ki, bir ailədə bir neçə nəfər dağınıq skleroz xəstəliyinə tutulsun, lakin irsi meyillilik, irsi xəstəlik olmağı belə deyək, sübut olunmayıb. Yəni, bir şəxsdə dağınıq skleroz varsa, onun doğmaları, yaxınları narahat olmamalıdırlar ki, bu xəstəlik bizdə də ola bilər, çünki irsiyyət sübut olunmayıb. Amma bir ailədə olması, yəqin həyat tərzinin eyni olması ilə əlaqəli ola bilər. Doğru buyurursunuz. O, həm eyni ekoloji mühit, həm eyni qidalanma, eyni stres amilləri, eyni zərərli vərdişlər ola bilər olsun. Bunlar ətraf mühitin amillərinin təsiri, bunlar öz rolunu oynayır. Müalicə necə aparılır? Yəqin onun müalicəsi çətindirmi? Dağınıq skleroz xəstəliyinin müalicəsi, tam müalicəsi yoxdur. Lakin 90-cı illərdən bu yana dağınıq sklerozun gedişini dəyişən preparatlar, immunomodulyatorlar deməli tapılmışdır, aşkarlanmışdır ki, onlar əldə olunmuşdur ki, onlar dağınıq sklerozun yaranmasından ilk həmləsindən sonra digər həmlələrin müddətini uzadır. Yəni gedişini daha da proqressivləşməsini azaldır, gedişini daha mülayim edir. Və bu kəskinləşmələrin qarşısının azalması, sayının azalması, qarşısının alınması ilə dağınıq sklerozun müalicəsi, onun həmlələrinin profilaktikası anlamına gətirib çıxardır. Yəni dərman preparatları ilə müalicəsi yoxdur, belə deyək. Aradan tam çıxsın, xəstəlik müalicə olsun, sağalması yoxdur. Bəli. Amma nə təklif eləmək olar? Yəni ki, xəstəyə idmanla məşğul olmaq lazımdır, yoxsa günəşli havada çox olmaq lazımdır ki, ona tutulmayasan, yoxsa necə? Mən bu barədə biraz geniş danışmaq istəyərdim, həm də dövlət proqramı barədə. Çünki dövlət proqramında Azərbaycanda nə iş görülür? Məqsədi və profilaktik tədbirləri barədə məlumatlar yazılmışdır. Azərbaycanda dağınıq skleroz
xəstələrinə dövlət qayğısı qanunu 2012-ci ildə qüvvəyə minmişdi və bu qanundan sonra cənab prezidentin fərmanı ilə qanunun icrasına başlanılmışdı və dağınıq skleroz xəstəliyinin profilaktikası, müalicəsi və diaqnostikası üzrə dövlət proqramı belə deyək, qüvvəyə minmişdir. Və bu proqram qüvvəyə minəndə ilk 5 illiyi 2013-2018-ci illəri əhatə eləyirdi və ilk 5 illiyin artıq hesabatı hazırlanmışdı və 2019-cu ildən ikinci 5 illiyi də cənab prezident tərəfindən ikinci 5 illiyi üçün fərman imzalanmışdı. Və Səhiyyə Naziri cənab Oktay Şirəliyev bu dövlət proqramından irəli gələn işləri yerinə yetirmək üçün əmir imzalamışdı və Respublika Klinik Xəstəxanasında Səhiyyə Nazirliyinin Nevroloji Mərkəzində komissiya yaradılmışdı. Həmin komissiyanın rəhbəri Rəna xanında, həkimləri təkmilləşdirmə institutunda Nevroloji kafedrasının müdürü və bu komissiya Respublika üzrə, Azərbaycan üzrə bölgələrdən, hər yerdən, əgər dağınıq skleroza şübhəli hallar varsa, onda nevroloqlar onları göndərişlə göndərir Respublika Klinik Xəstəxanasına və orada diaqnoz tam qoyulur. Çünki diaqnozun qoyulması çətindir, müayinələr tələb eləyir. Dövlət proqramı çərçivəsində elə məqsəd ondan ibarət idi ki, xəstəxanaların maddi-texniki bazasını gücləndirmək, həm diaqnostik, həm müalicəvi proseduraları yüksək səviyyədə aparsınlar. Xəstələrin xəstəliyin gedişini dəyişən dərman preparatları ilə təmin etmək, 30 ada yaxın dərman preparatı ilə təmin edilirlər və diaqnostik proseduralar çox olduğundan və mən deyərdim ki, postsovet məkanında dağınıq skleroz üzrə dövlət proqramı yalnız Qazaxıstanda, Rusiyada və məhdud vəziyyətdə Ukraynada var. Azərbaycanda bu proqram daha genişdir. Digər ölkələrdə dağınıq skleroz üzrə dövlət proqramı yoxdur və bu müalicəsi baha olduğuna görə bu xəstələr üçün, onların ailəsi üçün çox çətin olur. Bu baxımdan diaqnostikası da çətin olduğuna görə diaqnostika mərkəzləşdirilmiş nevroloji mərkəzdə təşkil olunur və diaqnozdan asılı olaraq müalicə təyin olunur, çünki dağınıq sklerozun klinik əlamətləri o qədər rəngarəngdir ki, onun ilk həmlədən bilmək olmur ki, bu dağınıq sklerozdur. Diaqnozu çox çətin. Diaqnozu çətin qoyulur və digər xəstəliklərə oxşadır özünü. Ona görə digər xəstəliklərlə də diferensiasiya aparmaq üçün müayinələr, çox müayinələr aparılmağına ehtiyac olur. Məsəl üçün, bəzi müayinələr Milli Oftalmologiya Mərkəzində aparılır, müayinələrin, əsas müayinələr Respublika Klinik Xəstəxanasında aparılır və qanın müayinəsi, likvrın müayinəsi, laborator müayinələrin hamısı yüksək səviyyədə təşkil olunur. Bu baxımdan son illərdə 5 il ərzində belə deyə bir 1500-dən artıq xəstə müraciət edib, bunlardan 1300-dən artığına dağınıq skleroz diaqnozu qoyulub. Əgər əvvəllər dağınıq skleroz diaqnozu az qoyulurdusa, bu həm də diaqnostik səhvlərə görə idi. Lakin indi də digər tərəfdən digər xəstəliklər zamanında dağınıq skleroz diaqnozunu inkar eləmək lazım gəlir. Bu baxımdan hal-hazırda diaqnostika yüksək səviyyədə aparılır və 500-ə qədər xəstə, 500-dən artıq xəstə bu illər ərzində dağınıq sklerozun gedişini dəyişən preparatlarla təmin edilmişdir və bu qədər. Rahim əlim, burada bəs müalicəsində diaqnostika tam şəkildə Azərbaycanda qoyula bilir. Bəli. Amma biz müalicəsi nədir? Burada başqa beynəlxalq əməkdaşlığa ehtiyac var, yoxsa Azərbaycan bunun da öhdəsindən, yəni ki, müstəqil olaraq özü gələ bilir? Deməli, biz dövlət proqramına başlayanda ilk növbədə bu müalicə ilə əlaqədar Türkiyədən mütəxəssislər dəvət eləyirdi. Orta tibb işçilərinə həmin preparatın yeridilməsi qaydası üzrə biz dəfələrlə 2-3 dəfə həkimləri təkmilləşdirmək üçün treninqlər keçirmişdik. Bundan çünki o şpritslər belə deyək bir dəfəlik istifadə üçündür. Onların yeridilmə qaydası və s. bunları izah etmək üçün. Bundan başqa biz dəfələrlə nevroloqların konfransını keçirdəndə və yaxud seminarlar, master klaslar dağınıq sklerozdan təşkil edəndə digər ölkələrdən,
beynəlxalq mütəxəssislər dəvət edirdi və bu barədə mühazirələr və seminarlar təşkil olunurdu. Lakin hal-hazırda son 5 ildə kifayət qədər həkimləri təkmilləşdirmə institutunun da nevrologiya təhsilində dağınıq skleroza geniş yer ayrılmışdır və kafedranın mütəxəssisləri də bu barədə çox professionaldılar və ona görə hal-hazırda müalicənin səviyyəsi yüksəkdir və demək olar ki, diaqnostika SNG ölkələr, postsovet məkanı ölkələri arasında müqayisə etdiyidə yüksək səviyyədə qoyulur. Bəzən olur ki, xəstələr digər ölkələrdə müayinə olunub gəlirlər, lakin biz onları müayinə edərkən diaqnozdakı o səhvləri aşkarlaya bilirik. Yəni, hal-hazırdakı maddi texniki baza ona imkan verir. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı Səhiyyə Nazirinin müavini Rahim Əliyev idi. Biz onunla beynəlxalq dağınıq sklerozla mübarizə günü mövzusunda danışırdıq.